çünki dal tərəfindən düşdü işıq, rəngin kəmanı gözlədər. Hərən üzü deyən acı güncəyə baxın, gözlədər. Bu bir nəfər təhtə gətirib, ha? Cüt gəlsəydi, deyər döpəli cüt. Təhtə gətirib, Yunus mindirib. Saqqal Yunus mindirib. Əhsən! Yunus təzdən, dəyin hələ dalın qulaqasına. Yunus təzdən birində qoyub, olub üç nəfər. Bunun da üç nəfəri olub, onun da üç nəfəri. Nir Həvə Yunusdan birini təzdən alıb, olub dörd nəfər Yunus çıxıb gedib. Bu birisi Yunus qalıb burada iki nəfəri var. Yarım saatda bu Yunus güdüb. Yəni biz bunu güdmüşük. Yəni neçəyin kimin üç yarımın kimin. Demiş amma... Hə, cana. Yox, üçəyin kimin. Bu üçləri görüblər. Bəli, üçəyin kimin. Üçdən vayna Yunusun iki nəfəri olub. Neyri... Nir Həvə Yunusun ki, üç nəfəri var idi. O birisi Yunus bir dənə üç nəfər mindirib. Bu birisi Yunus da bir nəfər təzdən buna verib. Bunun qalıb iki nəfəri. O üçün dörd nəfəri tək bunu tutub gedib. Yarım saatda, düz yarım saatdan da çox, hələ mən yarım saat deyəm. Yarım saatda bu Yunus səsləmişib burada mindirib. İstə elə bir möhür də basalar boynumuza. Bəli, yox da, o iki nəfəri götürüb çıxıb. Dedim, ay Yunus, yarım saatin sənin cürlənib burada. Yarım saatdan deyiz, əvvədə səs deysən. Kinə nə cür deysən, bismillah. Bəli, da bir yox, 20 dəqiqə, yarım saatdan dönə cüdəcək. Onu vaxt qoyun, deyin ağa, vaxtdan oyna bir rüf güt, yarım saat güt. Bu bir, ikimincisi nə budur məsələ? Sənin iki nəfərin, üç nəfərin var, bir nəfər gəldi, kimə verətsən onu? O maşın təkmi olub çıxıb gedəcək da, gətirib burada. Bərnamə, qurrama bizim də əlimizdən ki, biz də o işi görə bilirik. Bəli, amma bizimkilər tab gətirməz. Foru deyərək o, bir nəfərdir, elə bir mən çıxım gedim də. Bizim də musafirimiz dillənik, danışıq. Deyək, üç nəfər mənəm, bir nəfər onu ver, mən çıxım gedim. Bəli, buranın ciddiyimdir. Başa düşdün, Yunus... Hə, Yunus burada, özü səsdə idi. O birisi Yunusda gidib qabaqda tapıb gətirir. Götürəyəm, əziz qardaşım. Yox, o qabaqdakilər oxşuyur. Tarixi nədir bunun, əziz qardaşım? Salon Roşənə göstərəksən, Roşən bizi izləyir. Komentari ver, komentari nə? Nədir bura? Bura Səqqəxani Həzrət Əbəli Fəzlidir. Yəni bu tarifi, oradan gələ içəri. Gülə gülə, yaşa, gülə.
vardı, bura karvansara vardı, o oyanlar. Bura təzə çıxı bura, burada Əhməd işte. Özündən ne gördüyü? Nəzərli zada qoyur, bunu gerək yuxarı yerək, böyük yerək. Korucun. Yok, hey bakıyorsun. Korucun zaten. Bırak polisiyə də həm yanda olar. Səsdə burda yoxdur. Türbinindən götürürsən, bu yana götürürsən. Cəyə başlayalım.
Ha, götür. İngilizce bismillah.
hesabdan götürür. Daha da. Şey sen gözü deyir. Ağzı bir canavar oxşayır, qurt oxşayır onun başı. Təzə tikiblər də zikkuratı. Köhnə bir fasonda. Tikəliyən 80 ildən çoxdur.